İntizam Əliyev və birinci xanım Mehriban Əliyevaya Balaxanı qəsəbəsində aparılan abadlıq işləri barədə məlumat verildi. Burada görülən işlər qəsəbənin qədim və 20-ci əsrin əvvəllərinə aid olan hissəsini əhatə edir. Qəsəbədəki tarixi memarlıq abidələrinin bərpası, ekoloji vəziyyətinin yaxşılaşdırılması istiqamətində böyük işlər görülüb. Balaxanadakı Mirzə Əkbər Sabir adına park da bərpa olunub. Balaxanadakı Şah Səfi Karxan Sarayı 1635-1636-cı ildə inşa olunub. Bu tarixi abidə yerli əhəng daşı materiallarından tikilib və əhali arasında Xacə Ruhulla imanət kimi tanınır. Balaxanı Bakının ən qədim yaşayış yerlərindən biridir. 20-ci əsrin əvvəllərindəki neft quyuna qədər Balaxanı Böyük İpək yolunun üstündə yerləşdiyindən strateji mövqeyə sahib idi. Uzun əsrlər bu yer Çindən İspaniyaya qədər uzanan karvanların istinad nöqtəsi olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya qəsəbədəki Hacı Şəhla Məscidi və Şakir Ağa Türbəsinin bərpası barədə məlumat verildi. Hacı Şəhla Məscidi 14-cü əsr memarlıq abidəsidir. Şakir Ağa Türbəsi isə Balaxanı abidələrinin ən qiymətlilərindən hesab olunur. Qəsəbədəki ovdan 14-cü əsrdə inşa olunur. Ovdanın mənbəyindən su götürmək üçün 40 pilləkən aşağı enmək lazımdır. Keçmişdə ovdanın vasitəsilə Balaxanının içməli suyu olan tələbatı təmin olunub. Balaxanının qum hamamı bir-biri ilə əlaqəli 3 hissədən ibarətdir. Bu hamam da qəsəbənin tarixi fikirlərindən hesab olunur. Onun inşası 14-cü əsrə təsadüf edir. Balaxanı qəsəbəsində vaxtilə 18 hamam olur. Demək olar ki, hər məhəllədə hamam inşa edilir və onlar həm adlarına, həm də memarlıq üslubuna görə bir-birindən fərqlənir. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Balaxanı sakinləri ilə görüşdülər. Dövlətimizin başçısı Balaxanın üçün yeni dövrün başladığını bildirdi. Belə layihələrin digər qəsəbələrdə də icra olunacağını dedi. Qəsəbə sakinləri göstərilən diqqətə görə dövlətimizin başçısına və birinci xanıma minnətdarlıqlarını bildirdilər.